Allahumma salli ala Muhammed ve Muhammed. Bismillahirrahmanirrahim. İmam Aleyhisselam buyurdu: "Axuka dinuka." Sənin qardaşın sənin dinindir. "Fəhtat li dinika." Ehtiyat elə öz dinin üçün. "Bima şi'ta." Nə qədər istəyirsən, nə ilə istəyirsən. Ehtiyat elə. Bir hədisdə var: "Al-vuquf inda şubha." Şübhə vaxtı dayanmaq, fətva verməmək və yaxud ona əməl etməmək. Xeyrun, daha xeyirlidir minəl iqtiham fil hələkə, həlakətə baş vermaqdan. İmam Sadiq ə.səlam buyurur: Əl-umur səlafə, işlər üç dənə olar, üç cür olar. Əmrun bəyinun rüşduhu fəyüttəbağa, bir iş ki, aydındır onun haqq olmağı, aydındır hər şey, fəyüttəbağa, ona tabi ol. Və əmrun bəyinun qayyuhu, bir iş də aydındır onun zəlaləti, azğınlığı, yəni batil olmağı və haram olmağı, fəyüttəbağa ol. Və üçdən əbə, çəkinmək, çəkindiyin üçün o iş. Və əmrun müşkil, bir əmrdə müşkildir. Yuraddu ilmuhu, onun elmi qaytarılır ilə Allah, Allaha və ilə Rasulihi və onun Peyğəmbərinə sallallahu aleyhi və aleyh. Qal Rasulullah sallallahu aleyhi və aleyh. Allaha Peyğəmbəri buyurdu: "Halalun bəyin, halal halaldır, aydındır. Və haramun bəyin, haram da aydındır, halal da aydındır, haram da aydındır. Və şubahat beynə zalik, arasında olan şübhələr var. Bilmirsiniz nədir, haramda halaldır. Fəmən tərəkə şübhəhat, hər kəs şübhələrdən çəkinsə, nəcə minəl muharramat, nizad tapar haramlardan. Və mən əxədə bir şübhəhat, və hər kəs şübhədən tuta, şübhəli işləri əncam eləyə, irtəkəbəl muharramat, axırda haramlara düşəcək. Və hələkə və həlak olacaq, min xeyfü la yələm, bilmədiyi yerdən. Bir hədisdir, buyurur imam: "Əvra'un nas, insanların ən təqvalısı, mən vəqəfa ində şübhə." O kəsdir ki, deyana şübhə vaxtı. Yəni, əncam eləməyə onu deyir. Deyəsək ki, burada şübhə var. "Ləv ənəl ibadə, əgər bəndələr, idə cəhilu, bilmədikdə, bir şey bilmədikdə, vəqəfu, diyansalar, və ləm yəchədu, və inkar eləməsələr, ləm yəqfuru, onlar isə kafir olmazlar." Bilmirsən, inkar eləmə, təvəqquf elə. Bir hədisdir: "İdə əsəbtum bimithli hada, yəni əs-seyd." İmam orada bir ov məsələsi var idi. İmam deyir ki, belə bir ova yetişəndə, müşkül ova, ihram alanda, belə bir şey olunur, "Fələm tə'ləmu, bilmirsiniz, bəzi şeylər bilməyəndə, fəaləykum belə ixtiyat, sizə vacib ehtiyat eləmək, hətta təsəlu anhu, ta ki ona soruşasınız o məsələni, fətəqəlləmu və öyrənəsiniz, və yaxud fətəqəlləmu biləsiniz, soruşun, soru bilin deyir, bilmədi də əməl eləmək. Və qalə Aliyyun aleyhissalam, İmam Ali aleyhissalam buyurdu: "Ya bunəyyə, ey mənim oğlum, usikə bis salati ində vaqtiha, sənə vəsiyyət eləm namazı qıl vaxtında, və zəkatu fi əhliha ində muhalliha, ində muhalliha, və zəkatın vaxtı gələndə onun əhlinə zəkat vermək, və səntu ində şübhə, və susasan şübhə vaxtı, qatva vermə, heç bir şey demə, və ənhəkə əni təsərrui, və səni çəkindirirəm tələsməkdən, bil qovli, söz demək, və fiil, iş görəndə, tələsməkdən səni çəkindirirəm, və əlzim əssamtə, sükutu lazım bil, təslim, salamat qalarsan." Və qal əl-Baqir aleyhissalam: "İdə iştəbəhə aleykumul əmr." Əgər bir iş sizə müştəbəh olsa, yəni çaşbaş qalsınız, "fəqifu indəhu," deyanın orada, "və rudduhu ileynə," və bizə qaytarır. Və qalə aleyhissalam, İmam aleyhissalam buyurur: "Əhlül bidə'i və şübəhati və şəhəvati," bidətlər və şübhələr və şəhvətlər əhli, "yusavvidullahu vücuhəhum," Allah olan üzlərini qaraldacaq, "yavməl qiyamə," qiyamət günü. Və qalə Rasulullah sallallahu aleyhi və aleyhissalam, Allahın Peyğəmbəri buyurur: "Əl-ənatu minəllah," gözləmək, səbr etmək Allahdandır, "vəl acələ minəş şeytan," tələsmək isə şeytandandır. Və qalə Sadiq aleyhissalam: "İnnəmə əhləkən nas əl-acələdü," yalnız insanlar yalnız əcələ, tələsmək həlak edib. "Və ləv ənnən nas," əgər insanlar təlbəthu, deyansaydılar, səbr etsəydilər, "ləm yuhlik əxəd," heç kəs həlak olmaz. "Əxbəl əxadif fihi kəfirətun cindən," belə hədislərimiz çoxdur, həddindən artıq çox. "Əl-müqəddimə əl-xadiyə əşərə," müəyyən vacib ibadətlər haqqında deyir, və onu inkar edən kafir də o haqqından aşır. Qalə Sadiq aleyhissalam: "İnnə Allah əğtə Muhammedən sallallahu aleyhi ve sellem şərairə Nuh və İbrahim və Musa və İsa," Allah Teala Peyğəmbərə Nuhun və İbrahim və Musanın və İsanın şəriətlərini ətə eləyib.
Vaftarrava aleyhi fiha salata və orada namazı ona vacib edib. Və zəkata, zəkatı və siyam, oruzi, vəl hacca, həcci, vəl əmra bil məruf, əmr bil məvfi və nəhi anil münkar. Biz işdən çəkindirmək vacib edib. Vəl cihadi fi səbilillahi və Allahın yolunda cihad eləmək. Və zədəhul vudu və ancaq dəstəmazı artırıb bir dənə, dəstəmaz artırıb. Və rüviya eyzən fil vacibatı bəzi rivayətlərdə var, vacibatlardan biri əl-vilayə, vilayətdir, və şəhadətan, iki dənə şəhadətdir, və iqrar bil-əymə, imamlara iqrar eləməkdir, və bima cəyə min əndilləh, və o şey ki, Allah tərəfindən gəlib onu iqrar eləməkdir, və vilayətü vəliyyihim, imamı sevənləri sevmək, və ədavətü ədubihim, imamların düşmənsizliyini düşmən olmaq, və iqtinabül müskir, hər şey ki, məst edir ondan çəkinmək, və kulli muharram, hər bir haram, və ibadə, imamı itaət eləmək, və idarə hüquqil mümin, müminə haqqın vermək, və təbərri minə ədəiddin, Allahın düşmənlərini təbərrə eləmək, və qusqil cənabə, cənabət qusqil vermək və qeyri dəlik. İmam ə.sələmə dedilər, hər kəs ki, la ilə halillah şəhadəti versə və ənə Muhammed Rasulullah şəhadəti versə, mümin olar, bəs eləyər mi mümin olmaq üçün? İmam dedir, bəs fəeynə fəraidullah, bəs Allahın vacibatları da qaldı. Fümə qalə, sonra dedi, فَمَا بَعْلُوا مَنْ جَحْدَ الْفَرَائِزِ قَانُ قَافِرَانِ O kəs ki, vacibatları inkar edir. Niyə kafir olmasın? Niyə də kafir olmasın? Bu vacibatı inkar edir. Nə olsun bizim vilayətimizi qabul edir? وَقَالَ الصَّادِقَ عَلَيْهِ السَّلَامِ مَنْ اِرْتَكَبَتْ كَبِيرَ مِنَ الْكَبَائِرِ Hər kəs böyük günahı eləsə, böyük günahlardan birini eləsə, فَزَعَمَ və güman eləsə, eytiqad eləsə, اَنَّهَا حَلَال ki, o etdiyi günah halaldır, اَخْرَجَهُ ذَلِكَ مِنَ الْإِسْلَامِ Allah onu bu şeyə görə, eytiqadına görə, günahına görə, İslamdan çıxardar. Müsəlman olmaz o. Və uzzibə bi əşəddil əzab və ona şiddətli əzab verirlər, əzab olunur. Və in qana muhtarifən, amma əgər ehtiraf eləsə ki, bi ənnə hadən bu, ki mənim elədiyim məsələn günah günahdır. Və mat və ölə aleyhə, o günahın üzərində ölə, iski içəsə ölə, amma deyək ki, iski günahdır məsələn. Axrəcəhullahu minəl iman, Allah onu imandan çıxardır, nəinki İslamdan. Və ləm yuxricuhu minəl İslam, İslamdan onu çıxarmaz. Və qana əzabuhu əhvan min əzabil əvvəl, birincisinin Əzabından yüngül alar onun əzabı. Çünki o fasıq alın dünyasını dəyişər, amma o birisi kafir alın. İzə qamət aleyhəl hüccə mimmən yəfiqü bihi fi ilminə Əgər bir insana hüccət qaim olsa, hüccət gətirilsə, o kəslərdən ki, o adam düz danışandı və bizim sözlərimizi deyir, bizim elmimizi danışır. Fələm yəfiq bihi, o da ona inanmayar, deyə yox, bu rafizidir, inanmırıq ona. Fəhüvə kafir, o adam kafir olur. Və mən ləm yəsmaq فَهُوَ فِي سَعَةٍ حَتَّى يَسْمَعَ Və hər kəs eşitməyə, sözü haqqı eşitməyib. O deyil, hökmü genişdir, yəni elə kafir olmayıb, ta eşidənə qədər. اَقُولُ وَالْاَحَدِثِ فِي ذَلِكَ كَثِيرًا Şeyx deyir ki, hədislər bu barədə çoxdur.